Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Dövlət Aqrar Universitetinin Baytarlıq Təbabəti və Zoomühəndislik Fakültəsinin dekanı Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən həbs edilib. Binəqədi rayon məhkəməsinin qərarı ilə onun barəsində vəzifədən kənarlaşdırılması şərti ilə 4 aylıq ev dustaqlığı qətimkan tədbiri seçilib. Dekan təkrar rüşvət alma maddəsi üzrə təqsirləndirilir. İctimai fəal Bəxtiyar Hacıyevin müalicə müəssisəsinə köçürülməsi üçün Penitensiyar Xidmət və Tibb Baş İdarəsinə müraciət edilib. Bu barədə məlumatı onun vəkili Zibeydə Məmmədova özünün sosial şəbəkə hesabında paylaşıb. Vəkil paylaşımında qeyd edib ki, Bəxtiyar Hacıyevin vəziyyəti pisdir və bununla bağlı Penitensiyar Xidmət və Tibb Baş İdarəsinə müraciət edib. Vəkil deyib ki, Bəxtiyar Hacıyev təcili olaraq müalicə müəssisəsinə köçürülməlidir və KT və digər müayinələrdən keçirilməlidir. Fevralın 1-də Ombudsman Səbinə Əliyeva ictimai fəal Bəxtiyar Hacıyev ilə görüşüb. Ombudsman aparatına verilən məlumata görə, Səbinə Əliyeva Bəxtiyar Hacıyevin yemək qəbulundan imtina etməsi ilə bağlı məlumatlar yayıldıqdan sonra onu fərdi qaydada qəbul edib. Görüş zamanı ombudsmanı psixoloq və həkimlər müşahidə ediblər. Azərbaycanın Tehrandakı səfirliyinə hücum edib terror aktı törədən İran vətəndaşı Yasin Hüseynzadə barəsində İran məhkəməsi qərar çıxardı. İran məhkəməsinin verdiyi qərara əsasən Yasin Hüseynzadə psixiatriya xəstəxanasına yerləşdirilib. İran mətbuatının verdiyi məlumata görə məhkəmə istintaqı zamanı təqsirləndirilən şəxsin psiki tarazlığı düzgün olmadığı üçün Tehran Cinayət Prokurorluğunun 1-ci şöbəsinin müstəndiqi tərəfindən məhkəmə tibb ekspertizasına göndərilib. Buna görə də təhlükəsizlik tədbirləri altında o, Tehran Kəşfiyyat Polisinin 10-cu idarəsindən Tehranın məhkəmə tibb ekspertizasına aparılıb və bir neçə saat psixoanalizdə müayinə olunub. Məhkəmə tibb ekspertləri Yasin Hüseynzadədə psixi pozğunluqlar, eyni zamanda şizofreniya aşkarlayıblar. Onların sözlərinə görə terrorçu bir ay paytaxtdakı ruhi xəstəxanaya yerləşdirilməli və bu müddətdən sonra psixi sağlamlığının daha da araşdırılması və təkrar müayinə üçün məhkəmə tibb orqanlarına köçürülməlidir. Bu da açıq aydın görsənir ki, İran hökuməti terror aktını törədən vətəndaşını cəzadan yayındırmağa çalışır. Bugündən fevralın 2-sindən İnzibati Xətalar Məcəlləsinə edilən dəyişikliyə əsasən dayanma və durma qaydalarını pozmağa görə kameralar vasitəsilə cərimə yazmaq mümkün olacaq. Nəqliyyat üzrə ekspert hüquqşünas Ərşad Hüseynov deyib ki, cərimə yazmaq səlahiyyəti yalnız dövlət yol polisinə aiddir. Yeni dəyişikliyə əsasən dayanma və durma qaydalarını pozmaya görə bundan sonra BNA cərimə yaza bilməyəcək. Lakin parklama qaydalarını pozmağa görə Bakı Nəqliyyat Agentliyinin cərimə yazmaq səlahiyyəti qüvvədə qalır. Rusiyalı sülh məramlılar bölgədə vəziyyəti sabit saxlamaqdan başqa bütün işləri görürlər. İndi də onlar Laçın dəhlizinin bağlı olmasından istifadə edərək ermənilərə pullu yükdaşıma xidməti göstərirlər. Belə ki, Ermənistanın Rapark qəzetinin verdiyi məlumata görə, Rusiya sülh məramlıları Laçın dəhlizində yaranmış vəziyyətdən istifadə edərək, yükləri daşımaq üçün ermənilərdən, iş adamlarından, xeyriyyəçilərdən, Xankəndindən həmçinin zəruri malları çatdırmağa çalışan insanlardan bir yük avtomobili üçün 1000 dollara qədər pul alırlar. Nəşrin verdiyi məlumata görə, malın dəyərindən və miqdarından asılı olaraq sülh məramlılarının aldıqları pulun məbləği də dəyişir. Fransa, Hollandiya, Böyük Britaniya və Almanya İstanbuldakı baş konsulluqlarını bağlayıblar. Buna səbəb şəhərin mərkəzində terror aktı təhlükəsi olub. Türkiyə Daxili İşlər Naziri Süleyman Soylu ABŞ-ın terror aktları təhlükəsi ilə bağlı bəyanatları fonunda bir sıra Avropa ölkələrinin İstanbuldakı konsulluqlarını bağlamasını ölkəyə qarşı psixoloji müharibə adlandırıb.
ABŞ-ın Ədliyyə Nazirliyinin nümayəndələri ABŞ Prezidenti Joe Biden'in şəhərdəki şəxsi evinə baxış keçirib. Baxış keçirilməsinə səbəb isə Biden'in şəxsi evində məxfi sənədlər tapmaq idi. Lakin axtarışı nəticəsində Joe Biden'in evində heç bir gizli qeyd olunan sənəd tapılmayıb. Joe Biden'in vəkili Bob Bauer məlumat verib ki, Prezidentin iqamətgahına planlı yoxlamalar başa çatıb və onun evindən heç bir sənəd tapılmayıb. Gürcüstanın keçmiş prezidenti Mixail Saakaşvili'nin son vəziyyəti ilə bağlı sosial şəbəkələrdə yayılmış görüntüləri geniş səs-küyə səbəb olub. Görüntülərdən açıq-aydın görünür ki, Mixail Saakaşvili həddindən artıq çox çəki itirib və fiziki durumu pisdir. Bununla bağlı Ukrayna Xarici İşlər Nazirliyi Gürcüstana müraciət edib. Nazirlik Ukrayna vətəndaşı olan Mixail Saakaşvili'nin Ukraynaya qaytarılmasını tələb edib və Saakaşvili'yə qarşı qeyri-insani rəftara kəskin etirazını bildirib. Nazirliyin yaydığı bəyanatda deyilir ki, Gürcüstan hakimiyyəti Mixail Saakaşvili'yə psixoloji və fiziki zorakılıq tətbiq edir, təcili tibbi yardıma ehtiyac duymasını rədd edir, onun həyatına bilərəkdən birbaşa təhlükə yaradır. Bu isə Ukrayna vətəndaşına qarşı insan hüquqlarının kobud şəkildə pozulması deməkdir. Bu, Tiflisin Avropa İttifaqına üzvlük əldə etməsi üçün elan edilmiş kursu ilə ziddiyyət təşkil edir, deyə bəyanatda bildirilir. Və sonda fevralın 3-ünə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Bəzi yerlərdə çiskinlik, yağış yağacağı gözlənilir. Havanın temperaturu Bakıda və yarımadada gecə 3-5, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 771 mm civəsini təşkil edəcək, nisbi rütubət 75-85% olacaq. Azərbaycanın rayonlarında da sabah yağış yağacaq, dalğa ərazilərə qar yağacaq. Gözlənilir. Qərb küləyə əsəcək, havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxtı, gündüz 1-6 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.